Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrefil enbiya vel murselin. Ala nebine Muhammed ve ala alihi ve sahbi ecma'in. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı, Peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehli beyti, əshabının üzerine olsun. Allah Teala her zaman bizleri xeyir işlere müvəffəq eylesin. Allah Teala sonumuzu gözəl eylesin. Rabbimiz bizlere her zaman xeyir işler versin. Günahlardan uzaq eylesin. Allah Teala ruzumuzu bol eylesin. Bereketli eylesin. Allah Teala bizi ve bütün Müslüman ölkələrini fitnədən, fəsadlardan korusun. Muharibələrdən korusun. Dağlıqlardan korusun. Allah Teala bütün İslam diyarlarını, bütün insanları, bütün dünyanı. Allah'ın en büyük emri nedir? Tevhid. Allah'ın en büyük emri nedir? Tevhid. Tevhid ne deməkdir? Yalnız Allah'a ibadet eləmək. Yani ancak Allah'tan istemək. Allah'tan başka qəbirdən, daşdan, ağacdan veya dünyadan köçmüş salih insandan değil. Bakın tevhid bu deməkdir. Qəlbin islah olunması, genişlənməsi. Bakın, qəlbin nurla dolması ve çirkinliklerden temizlenmesi neye bağlı? Tevhide bağlı. Bir insan Allah'a şerik koşursa, bakın, bir insan Allah'a şerik koşursa, onun kalbinde her zaman sıkıntı olacak. Her zaman problem olacak kalbinde. Yani dünya ve ahiret hayırlarını elde etmeyi istersense tevhid. Allah'tan başka qəbirdən, daşdan, ağacdan, övliyadan istenmez. Övliya ne deməkdir? Allah'ın salih kulları. Əllezine amanu ve kanu yattaqun. Allah'a iman gətirərlər, Allah'tan qorxarlar. Ama o deməkdir ki, o övliya deyən insan öləndən sonra gedib insanlar onun qəbrini tavaf eləsinlər, qəbrindən kömək istəsinlər. Yanlışdır bu. Övliya yaxşı insan, salih insan ne üçün yaxşı əməlləridir? Cənnəti qazansın deyə yaxşı əməlləridir. Ona göre dünya ve ahirette həmçinin duaların qəbul olmanı istəyirsənsə və yaxud da ki, doğru yolda olmaq istəyirsənsə, qəlbin rahat olmaq istəyirsənsə, həmişə tevhidə bərk sarın. Allah'a şərik koşma. Ama Allah'a şərik koşmaq bədənlərin, dünya ve ahiretin ziyana düşməsinə, insana səbəb olur. Dünya ve ahirette her bir xeyir nədir? Tevhid. Her bir zərər nədir? Allah'a şerik koşmaq. Allah'tan başka hiç kimseye nəzir vermək olmaz. Nəzir ancaq Allah için verilir. Ona göre de şirk öz adıyla uygun olarak, yani Allah'la yanaşı başkasını ibadete dahil etmektir. Bakın. Başkasını ibadete dahil etmektir. Mesela qəbirə, daşa, ağaca veya salih insanlar, onlardan yardım istemək, onlara nəzir demək, namaz qılmaq vesaire. Onlar için kurban kesmək, ya övliya kömək ol, ya imam kömək ol vesaire. Bunu mən filan övliyaya kestim. Hayır, olmaz. Peygamberimizden belə istemək olmaz. Bəziləri nə deyir? Ya Allah, ya Resulallah. Doğru değil. Peygamberimiz buyurur ki sallallahu aleyhi ve sellem, məndən yox, Allah'tan kömək isteyin. Bəziləri nə deyir? Ya Ali, ya Hüseyin, ya övliya. Doğru değil. Ya imam, olmaz. Ancak ya Allah deyip Allah'tan isteyeceksin. Bəziləri ulduzlar, bəziləri cinlerden kömək istəyir. Bakın. Ona göre de ibadet yalnız Allah'a edilməlidir. Allah'tan başkasına sərf edilmez. Bakın ne diyor 6 En'am suresinde? Eğer onlar şerik koşsalar, ettikleri emeller batıl olar. Bitti. Allah Teala buyurur. Sənə və səndən əvvəlkilərə vəhy olunmuşdur ki, eğer şerik koşsan mütləq əməlin batıl olar ve sen ziyana uğrayanlardan olarsan. Zumar suresi 65. ayet. Yani Allah'tan başkasına ibadet etme, yani ibadeti Allah'tan geyrisine. Mesela ağaca, daşa, büte, cine, övliyalara, ölülerden istemeyi. Bu şirk de olmaz. Bazı insanlar ise her şeyi Allah'tan başkasından istiyor. La ilahe illallah.
Allah göyləri, yerləri yaradan və ancaq ibadət ona edilməlidir. Bəzən də olur ki, bəzi insanlar ölüləri çağırırlar, onlardan kömək istəyirlər, deyirlər ki, bu Allaha vasitədir. Bunu belə düşün, amma yanlışdır bu. Vasitə nədir? Namaz, dua, Allaha səcdə eləmək, Quran oxumaq, zikr eləmək, Allaha yaxınlaşan vasitə Allahın buyruqları əməllərdir. Peyğəmbərimizin buyurduğu əməllərdir. Qəbirlərdən kömək istəmək vasitə deyil. Bəziləri Maidə surəsi 35-ci ayəni yanlış başa düşürlər. Allah Teala buyurur ki, ey iman gətirənlər, Allahdan qorxun və ona yaxınlaşmaq üçün vasitə axtarın. Vasitə nədir? Qəbir, daş yox. Vasitə dua, zikir. Deyir, Allahdan qorxun deyir. Demək ki, Allahdan başqasından qorxun. Dedi, Allahdan qorxun, baxın. Yəni, Allahın buyurduğu vasitələrlə Allaha yaxınlaşın. Ona görə də ibadət, namaz, dua, bütün bunlar hamısı Allaha nədir? Yaxınlıqdır. Lakin bəzi insanların düşündüyü kimi vasitənin ölülərə bağlamaq, övliyalardan, imamlardan kömək istəmək, bu doğru deyil. Subhanallah. Allah Teala buyurur Quran-ı Kərimdə, göylərdə və yerdə Allahın bilmədiyi bir şey ona xəbər verirsinizmi? O sizin şərik qoşduqlarınızdan uzaqdır, ucadır. Yunus surəsi. Ona görə də mömin tevhidi güclü olmalı. Allah Teala nə buyurur Zariyat surəsində? وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən bütün cinləri və insanları yalnız mənə ibadət etmək üçün yarattım. Baxın. Yalnız mənə ibadət etmək üçün yarattım deyir. Ayənin mənası nədir? Allah xəbər verir ki, o insanlar və cinləri yalnız özünə ibadət etmək üçün yaratmışdır. Yəni bu ayə insanın yaradılışındakı hikməti açıqlayır. Allahın onlara, insana ehtiyacı yoxdur. Əksinə onlar Allahın ruhusunə və yardımına möhtacdırlar. Bu ayənin mənası bu deməkdir. Allah buyurur, biz hər ümmətə bir elçi göndərdi ki, onlara deyə Allah'a ibadət edin və tağutdan çəkinin, yəni şeytan, bütlərdən, digər batil ibadətlərdən çəkinin Nəhl surəsində Allah buyurur. Yəni Allah buyurur ki, hər qövmə Allah Teala peyğəmbər göndərir. Onların hamısının dəvəti yalnız nə olub? Tevhid, Allah'a ibadət etmək, Allahdan qeyrisindən kömək istəməmək. Bu ən məşhur Nəhl surəsindəki ayə. Bütün peyğəmbərlər bunun üçün gəlib. Tək Allahlıq, Allah'a ibadət edin, Allah'a hiçbir şey şərik qoşmayın. Allah Teala buyurur İsra surəsində, Rəbbin yalnız ona ibadət etməyi və valideynlərə yaxşılıq etməyi əmr etdi. İsra surəsi 23-cü ayə. Allah Teala nəyi əmr edir? Allah'a ibadət elə, Allah'a şərik qoşma, valideynlərə yaxşı davran, valideynlərlə gözəl rəftar elə. Ayədən çıxan nəticə nədir? Tevhid Allahın ilk və ən böyük əmridir. Bu bütün insanlığa vacib olan bir inancdır. Yəni, la ilahe illallah, Allahdan başqa ibadətə haqq məbud yoxdur. Nə deməkdir? Bütün bütpərəstliyi təkzib eləyir. Tevhidə zid olan hər şeyi, büt, qəbirdən kömək istəmək, hamısı nədir? İnkar eləyir. Atanaya yaxşılıq da nədir? Allahın əmridir. Allah buyurur Nisa surəsində, o Allah'a ibadət edin və ona heç bir şey şərik qoşmayın. Yəni Allahın əmri budur. Şərik qoşma, namaz, dua, nəzir, qurban, bütün bunlarımız Allah üçündür. Allahdan başqası edilməz. La ilahe illallah. Yəni Allah şərik qoşmadır, haramdır və ən böyük günahlardan biridir. Baxın, deyir ki, Allah Quran-ı Kərimdə Ən'am surəsində, gəlin Rəbbinizin sizə haram buyurduğu şeyləri oxuyun. Ona heç bir şey şərik qoşmayın, valideynlərə yaxşılıq edin, kasıblıq qorxusu ilə övladlarınızı öldürməyin.
Biz sizin de onların da ruhsunu veririk. Aşkar ve gizli pis işlere yakın gitmeyin. Haksız yere Allah'ın haram ettiği canı öldürmeyin. Bu onun size tövsiyetidir ki düşünesiniz En'am suresinde. En meşhur nedir? Ayələrdən birisi. Subhanallah. Ona görə də mömin əqidəsini güclü eləməlidir. Ona görə əqidəsi güclü olmayan, qəbirdən, daşdan kömək istəyən bir də görürsən ki, bir gün hardadır? Falçıda, bir gün cadukarın yanında. Allah korusun. Altıra buyurur En'am surəsində həmçinin. İman gətirib imanlarına zülmü qatmamış kəslər. Məhz onlara əminamanlıq vardır və məhz onlar doğru yolda olanlardır. En'am surəsi 82-ci ayə. İmanlara nəyi qatmayıblar? Şirki qatmayıblar. İman əhlidir, amma Allah'a şərik qoşmur. La ilahe illallah. Bəzilər 5 vaxt namaz qılır, sonra gedir nədir? Qəbirdən, daşdan, ağacdan kömək istəyir. Bu doğru deyil. Xahiş elə mənə yerimə cavab verməyin də. İndi söhbətdən sonra suallarımı özüm cavablandıracağım. Ona görə də bir mömin əsas nəyə diqqət etməlidir? La ilahe illallah. Baxın, Ənəs ibn Məlikdən gələn rivayətdə Peyğəmbərimiz buyurur ki, Allah Teala buyurur qüdsədirsə, ey Ademoğlu, əgər sən mənə yer qədər günahlarla gəlsən, lakin mənə şərik qoşmasan, mən səni yer qədər bağışlanma ilə qarşılayaram qiyamət günü. Yetər ki, Allah'a şərik qoşma. La ilahe illallah. Baxın, Allah'ın rəhmətin genişi, tohidin əhəmiyyəti, tohidlə yanaşı Allah'a şərik qoşmaqdan uzaq olmağı önəmi. Yəni, böyük günahlara tövbə edib, Allah'a şərik qoşmayanlar mütləq bağışlanacaqlar və soru-sualsız cənnətə girəcəklər. Hətta sən geçsən belə bir qəbir, bir salih insanın yanında mən burada Allah'tan kömək istəyirəm ki, burada dualar qəbuldur. Bu yanlışdır. Çünki qəbir yanı dua yeri deyil. Bəzi elə düşünür ki, mənim duamı Allah qəbul etməz, mən hansısa bir qəbirin yanında dua edim, duam qəbul olsun. Yanlışdır. Peyğəmbərimiz belə şey edib, xeyr. Bu əksinə tədricən insanı sonra Allah'a şərik qoşmağa aparır. Birinci qədər qəbrin yanında Allah'tan istəyir ki, burada yatan insan övliyadır. Sonra neyini? Ondan kömək istəyir. Bu doğru deyil. Biz əksinə qəbirdə olanlara dua edir ki, Allah'ım olan günahlarını bağışla. Çünki hər bir insanın duaya ehtiyacı var. Ona görə də insan Allah'a şərik qoşmadan qorxmalıdır. Subhanallah. Əsas bunlar çox önəmlidir. Allah Teala buyurur Nisa surəsi 48-ci ayədə. Çox sağ olun. Həqiqətən Allah ona şərik qoşulmasını bağışlamaz. Bundan başqa istədiyi günahı istədiyinə bağışlayar. Kim Allah'a şərik qoşarsa o böyük günah işləmiş olar. La ilahe illallah. Düşünün. Ona görə də bir insan daimi buna diqqət eləməlidir. Allah'a şərik qoşmaq böyük günahdır. Və sən sıxıntılardan xilas olmaq istəyirsənsə, tohidə sarılacaqsan. Sıxıntı, bəla, müsibət, qəm, qüssə, kədər, xəstəlik, hər bir dərdin varsa, tohidə sarıl. La ilahe illə ənt. Allahım, səndən başqa ibadətlə haqq məbud yoxdur. Mən ancaq sənə ibadət edirəm. Sənə heç bir şey şərik qoşmuram. Peyğəmbərimizin sıxıntı duaları da hamısı nə ilə başlayır? Tevhidlə. La ilahe illallahul azimul halim. Yəni, la ilahe illallah, Allah'tan başqa ibadətə haqq məbud yoxdur. Əl-Həlim, mülayimdir, əzəmətlidir. La ilahe illallah, Rabbul arşil azim. Əzəmətli ərşin Rəbbi. La ilahe illallah. Yəni, ondan başqa ibadətlə haqq məbud yoxdur. La ilahe illallah, Rabbus səməvat. Baxın, səmaların Rəbbi. Və Rabbul ard, yerin Rəbbi. Və Rabbul arşil kərim, səxavətli ərşin Rəbbi. La ilahe. Hər şey nədir? Əzəmətli. Peyğəmbərimiz sıxıntı dolanı neyərdi? Tevhidlə başlayardı. Ona görə doğru deyil.
Qəbrin yanına gedir ki, güya burada yatan insan övliyadır. Orada dua tez qəbul olunur. Yanlışdır. Bu Allah'a şərik qoşmağa vəsilədir. Birinci belə gedir, sonra belə gedir və sonra Allah'a şərik qoşurlar. Qəbirdə yatan insana biz dua edir ki, Allah'ım onların günahlarını bağışla deyə. Dinimizdə belə bir şey yoxdur. Peyğəmbərimiz demir ki, gəlin mənim qəbrimin başında istəyin deyə. Orada dualar tez qəbul olunacaq deyə. Dinimizdə belə bir şey yoxdur, yanlışdır. Sualları sonraya saxlayaq da, xahiş edirəm. Sizin sualınızı oxudum. Ağa, siz baxırsınızmı? Çox gözəl sual verdin, cavabını verəcəm, gözlə indi. Qaçma indi. Düşdün sən mənim əlimə. Elə gələk suala. Mənim danışdığım nədir burada? Tohiddən danışıram. Bir dinləyicimiz isə nə deyir mənə? Dilsiz deyir, baxırsınız deyir. Nəyə baxıram? Belə bir şey var ki, kimsə baxır, gələcəyi görür. Əstəğfurullah. Belə şey yox dinimizdə. Bu, falçıların uydurmasıdır. Güya onlar, baxırlar, sənin gələcəyini xəbər verirlər. Elə bir şey yoxdur Quran-ı Kərimdə. Quran-ı Kərimdən baxmaq, istixarə eləmək, sənin gələcəyini deyəcək. Bunlar hamısı yanlışdır. La ilahe illallah. Gələcək Allahın əlindədir. Belə şey inanmayın. Peyğəmbərimiz nə buyurur? Sallallahu aleyhi ve sellem Mən ətə kəhinən əv arrafən fəsaddaqahu bimə yəqul. Kim bir falçının, cadukanın yanına gedərsə, onun dediğini təsdiqləyərsə, fəqad kəfərə bimə unzilə alə Muhammed, Məhəmmədə indirilmişə küfr etmişdir. Quran-ı Kərimi inkar etmişdir. Belə bir şey yoxdur. Sənin gələcəyinə baxır, deyir. Gələcək Allahın əlindədir. Cadu var, onun müalicəsi Quran, zikir, dua. Amma kimsə baxır, baxıcıya yetdin, baxdı, dedik sənə cadu ediliblər. Sonra mənə yazır ki, ey Yaşar müəllim, kömək elə. Nəyə kömək eləyim? Deyir ki, cadukar, dedik səndə cadu var. Cadukar hardan bilir cadu olduğunu? La ilahe illallah. Cadukar, onsuz da kim onun yanına gedir? Hamısına deyirlər ki, səndə cadu var. Baxın. Hər kəsə deyir ki, səndə cadu var. Yaxşı, əgər cadukar səni təmiz deyilsə, niyə o zaman məndən soruşursan? Cadukar heç nə təmizləmir. Əksinə məhv edir insanı. Cadukarın yanına gedənlərin 99% məhv olur. Allah qorusun. Və sonra ailələrinə bəla gətirir. Ailələrinə bəla gətirir. Baxın, cadukarlara gedənlərin problem başlayıb ailəsindən. Evladlarından problem gətirir. Çünki sən şeytanları, cinləri evinə doldurursan. Belə şey yox dinimizdə. Bugün məndən 3 nəfər soruşub, şübhələnirəm, məndə cadu var. İlk sualım nə olur? Hardan bilirsən? Niyə? Çünki cadukar deyib, falçı deyib. Mənə soruşdular ki, Yaşar müəllim, cadudan şübhələnirəm, filan işimdə problem var. Hardan bilirsən? Baxıcı dedi. La ilahe illallah. Baxıcı hardan bilir? Kafir de olar. İnsan Allah'a sığınmalıdır. Kim gelir o baxıcı kafirin yanına? Birinci sözü budur ona. Səndə cadu var. Səni nər yolu bağlayıblar. Subhanallah. İnsanlar da ona inanırlar. Sən onun yanına inandığın üçün belə nədir? Quran-ı Kərimə küfr etdin. La ilahe illallah. Ailəm dağılır, getdim yanına baxdı. Getdi sənə baxdı, dedi ki, sənə cadu ediblər. Ailən düzəldi? Düzəlmədi. Daha da bədbəxt elədilər sizi. Mənə yaxud da misal üçün gedir cadukarın yanına, sonra işi düzəlmir, daha da bədbəxt olur, mənə zəng edir. Yaşar müəllim, mən neyniyim? La ilahe illallah. Cadukar niyə kömək eləmədi sənə? Niyə kömək eləmədi də sənə cadukar? Doğru deyil onların yanına getmək, onların dediyini təsdiqləmək, onlara inanmaq. Baxın, Peyğəmbərimiz buyurur ki, sallallahu aleyhi ve sellem, kim bir cadukarın yanına gedərsə, onun 40 gün namazı qəbul olunmaz. Hələ gedib, soruşmayıb heç nə. Qəbul olmaz, yəni namazlarını qıl, amma savabı getdi. Amma cadukarın dediyini də təsdiqləyərsə, inanarsa,
Küfr etdi Quran-ı Kərimə. İnkar etdin Quran-ı Kərimi. La ilahe illallah. Cadukarların yanına gedənlər kimlərdir? Tevhiddə problemləri var. Amma tevhid əhli, Allah'a şərik qoşmayan heç zaman cadukarın yanına getməz. Cadukarın yanına gedənlərə baxın, çoxları Allah'a şərik qoşanlardır. Ya övliya kömək ol, ya imam kömək ol. Allah'a şərik qoşur, Allah'tan başqasını istəyir və sonra gedir cadukarların yanına. Niyə? Tevhidi zəifdir. Amma tevhid əhlini görərsən cadukarın yanında, tevhid əhlini öldürsən də cadukarın yanına getməz. Çünki tevhid bu deməkdir. Sıxıntın var, Allah'a sığın. Cadudan şübhələnsən, bəladan şübhələnsən, Allah'a sığın. Nəyə görə İxlas surəsi? Çünki tevhiddir. Allah'ın şəriki yoxdur. La ilahe illallah. İnanmayın belə şeylərə, bu falçılara, cadukarlara və onların yanına gedənlərin hamısı məhv olur. Pis olur. Ailələrini bədbəxt edirlər, uşaqlarını bədbəxt edirlər. Cin şeytanları doldururlar evlərinə. La ilahe illallah. Bugün 5-6 dənə sual ancaq nədən gəlib? Cadudan. Hardan bilirsən? Baxıblar. Subhan. Bəziləri nə deyir? Bax, bu özlük, bu da küfürdür. Bəziləri nə deyir? Mən baxdırmamışam, getməmişəm. Nə olur? Xalamgil gedəndə mənə də baxdırır. İnandın? Sən inandığın üçün küfür etdin Quran-ı Kərimə. İnkar etdin Quran-ı Kərimi. Onların dediyinə inanmaq olmaz. La ilahe illallah. Mən baxdırmadım da xalam soruşub. Niyə ondan mənə deyirsən onu? Demək inanmırsan sən. La ilahe illallah. Ona görə də cadukardan, falçıdan uzaq durun. O saxtakarlardan uzaq durun. Onların dediklərinə inanmayın və yaxud da ki, onların əlaqə saxlamayın. İndi TikTokla girirlər, güya caduya baxırlar. Sənin gələcəyini deyəcəklər. Sənin gələcəyin Allahın əlindədir. Sənin gələcəyin hansısa bir o saxtakar, şarlatan, şeytana ibadət eləyən, o kafir falçanın əlində deyil ki. Gələcəyi heç kimsə bilməz. O bir neçə cadukar var idi özləri. Koronadan öldülər. Yaxşı, o gələcəyi görürsə, birinci görərdi ki, korona xəstəliyi bunu tutacaqdı. Əvvəlcədən özünü qoruyardı da. Elə korona da gəbərdi, getdi. Ona görə bir insanın ki, tevhidi zəifdirsə, qəlbini Allahdan başqasına bağlayırsa, əlbəttə ki, o cadukarların yanında olacaq. Ona görə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin baxın, bütün sıxıntı dualar nə başlayır? Tevhidlə. La ilahe illallah azimul halim. La ilahe illallah rabbul arşil azim. La ilahe illa ent. Allahım sənə sığınmışam. Səndən başqa ibadət layiq haqq məbud yoxdur. Tevhid bu deməkdir. Fələq, İxlas, Nas surələri bəli kifayətdir. Suyu oxuyub içə bilərsiniz. Həmçinin o suyla yuyuna bilərsiniz. Hə, indi zəng eləyib deyərəm. Sapıq. Mən hardan tanıyıram Netanyahunu? Axmaq bir axmaq. Ailə qura bilməyən əstağfurullah zikri, əstağfurullah zikri. La havlə və la quvvətə illə billah zikri. Və la havlə və la quvvətə illə billah dilindən düşürmə. Nə cadu qalar, nə bir şey qalar. Heç bir şey qalmaz. La havlə və la quvvətə illə billah zikrini dilindən düşürməsin. Həqiqətən də çox faydalı zikirdir. Sıxıntıya qarşı, cadukara qarşı, o şarlatanlara qarşı. Dilindən düşürmə, gecə gündüz. La havlə və la quvvətə illə billah. La havlə və la quvvətə illə billah. Yəni, güc, qüdrət sahibi yalnız Allahdır. Güc, qüdrət sahibi yalnız Allahdır. Dilindən düşürmə. Nə cadu qalar, nə sehir qalar. Heç bir şey qalmaz Allahın izni ilə.
Ona görə insan gərək zikirlərə sarılsın. Xüsusən zamanımızda, bəlalar zamanı, fitnələr zamanı, heç nədən gedib insanlar bir-birinə cadə elətdirirlər, paxıllıqdan dolayı, göz götürməkdə. Ona görə nədir? Çoxlu zikir, çoxlu dua. La havlə və la quvvətə illə billah. Əstəğfirullah. Və əsasən, nə zaman la havlə və la quvvətə illə billahı çoxaldırsan, Allah həmd olsun. İnsan sıxıntılardan qalxır, göz dəymədən, falçılardan, o şarlatanlardan qorunmaq üçün ən gözəl zikirlərdən birisidir. İnsan gələn neynəsin, dilindən düşürməsin. Hansı sualları görürəmsə, indi onları cavablandırıram da inşallah. Yazırsınız bura, hansı sualları görürəmsə, cavablandırıram. Xəstə üçün hansı duanı yoxum? Çoxlu altdan şəfa dilə. Əlini qoy ağrıyan yenə Fatihə surəsini oxu. Ailə dağılır, cadu eləyirlər, bəli. Ona görə nədir? La havlə və la quvvətə illə billah. Falçıdan qorunmaq üçün la havlə və la quvvətə illə billah. La havlə və la quvvətə illə billah zikri. Maşallah, Allah razı olsun. Bu il həcdə olmuşsunuz, nə gözəl. Evlənmək üçün, hər şey üçün əstağfurullah zikri. Əstağfurullah zikrini dilinizdən düşürməyin. Hicab yəni gözəl bir şeydir. Niyə açırsınız ki? Allah qismət eləsin, nəsib eləsin. Uşaq dünyaya gələndə qurban kəsilmək, bəli, kəsilməlidir. Maşallah. Dualara davamlı olun da, hər bir şeydə xeyir var. Biz bilmirik xeyir hardadır. Havas elmi deyə elm yoxdur, o bəzi sufi təriqətlərin uydurmasıdır. Xüsusi elm ki, onu ancaq hocalar bilir, nə bilim nə. Belə bir şey zad yoxdur. Tahirəyə salam olsun, balaca bizim dinləyicimizdir. Əstağfurullah zikri, hər şey üçün bax, əstağfurullah zikri, la havlə və la quvvətə illə billah zikri. Çox sağ olun, Allah razı olsun sizlərdən də. Allah həmd olsun. Qızım dünyaya gəldi, qurban kəsdim, amma əqiq niyyət olmuyor. Belə əqiq sayılır o. Yenidən kəsməyə ehtiyac yoxdur, yox. Və aleykumussalam. Bizim cırtdan dinləyicimiz Tahirə. Maşallah. Allah salih kullarını eləsin. Cevşən nədir? Cevşən deyə bir şey yoxdur. Elə bir şey zad yox. Qorunmaq üçün həsbiyallah və ni'məl vəkil. Həsbiyallah və ni'məl vəkil. Yəni, Allah mənə kifayətdir, ən gözəl qoruyan odur. Duaların qəbul olması üçün çoxlu zikr eləmək, çoxlu zikirləri gün ərzində dilinizdən düşürməmək. Ləbbeykə ya əl yox, ləbbeykə ya Allah deyərlər. Əli ibn Əbi Talib bizi belə şeyə çağırmır. Ləbbeykə ya Allah, Allah bizi çağırır nəyə? Həccə. Sən ləbbeykə Əli deyəndə Əli ibn Əbi Talib sən hara çağırır, nəyə çağırır? Bilmədiyi şeyləri danışmayın. Bütün zikirlər faydalıdır. Əstağfurullah zikri, la havlə və la quvvətə illə billah zikri. Yəni Peyğəmbərimizə, onun əhl-i beytinə salavat zikri. Bütün zikirlər faydalıdır. Valla kim necə qılır, Allah qəbul etsin. Biz heç kimsənin namazında danışmırıq. Mən özüm möhürsüz qılıram. Salavat Peyğəmbərimiz s.ə.v onun əhl-i beytinə demək olur, deyilir. İnşallah bir neçə gözəl faydalar oxuyaqın Allahın izni ilə. Sonra yenə sualları cavablandırarıq Allahın izni ilə. Bir neçə gözəl faydalar. Bugün inşallah məğrib namazından sonra da
bir dərsimiz olacaq. Gözəl faydalara toxunacaq Allahın izni ilə. Şeytan niyə cənnətdən qovuldu? Çünki bir imtahan idi. Allahın imtahanından keçmədi. Allahın imtahanından keçmədi. Təkəbbürlüyü göstərdi. Özünü Adəmdən üstün gördü. Ona görə cənnətdən qovuldu. Çox sağ olun. Allah razı olsun. Allah dualarımızı qəbul eləsin. Bir dinləyicimiz deyir ki, səs gəlmir, deyir Instagramda. Instagramda səs necədir? Səs, görüntü. Çox sağ olun, yaxşıyam. Allah sizlərdən razı olsun. Allah hamımızın dualarını qəbul eləsin. Nəsə o səs çıxırdı oradan. Dıngır, dıngır. Səs gəlir. Deməli, o dinləyicimiz sizdədir problem. Yəni, Instagramda problem yoxdur. Suallar burada cavab vermirəmsə WhatsApp-a yazın da. Bax, bugün WhatsApp-da olan sualları cavablandırmışam demək olar hamısını. Bir neçə gözəl faydalar oxuyağın inşallah. Məğrib namazından sonra da gözəl faydalara toxunacaq. Allah barəsində, gözəl zənn barəsində gözəl bir kitab əldə eləmişəm. Oradan oxuyacaq inşallah. Allahın izni ilə. İstədim canlı yayın edeyim. Çoxdan da canlı yayın eləyə bilmirdik. Həc ziyarətinə görə. WhatsApp nömrəm Instagramda profildə var. Instagrama daxil olun. Instagramda profildə var. WhatsApp nömrəm. Qurana əl basmaq tövbə sayılırmı? Yox. Tövbə insan etməlidir. Tövbə nə deməkdir? Yəni, həmən günahdan uzaqlaşmaq, qəlbinə niyyət tutmaq ki, bir də o günaha qayıtmayacaqsan və Allah'a dua etmək ki, Allah mənim günahlarımı bağışla, əstağfurullah zikrini eləməyi artırmaq. Cadu var, cadu amma batil əməldir. Yəni, cadu lənətlənmiş bir əməldir. Dinimiz o əməli lənətləyib. Çünki cadukarla məşğul olan insanlar kafir. Yəni, cinə şeytana ibadət eləyən kafirdirlər. Cinə şeytana ibadət edirlər. Cinlə şeytanla əlaqəyə girirlər. Tövbə dedim axı sizə. Qurana əl basmaq deyil. Tövbə odur ki, həmən əməldən uzaqlaşırsan, bir də o əmələ qayıtmırsan. Allah imtahan verən bütün abituriyentlərimizə, şagirdlərimizə, tələbələrimizə Allah yardım eyləsin. Xəstəsiniz, uzanan yerdə qılın və ya oturan yerdə qılın namazı, amma namazı tərk etməyin. Yəni, oturan yerdə də olsa namazı qılın. Namazı tərk etmək olmaz. Bütün rükətlərdə Fatihə surəsi deyilməlidir. Amma Fatihədən əlavə surə, o ancaq birinci və ikinci rükətdə oxunur. Digər surə. Amma bütün rükətlərdə Fatihə oxumalı. Çünki Peyğəmbərimiz nə deyir? Yəni, Fatihəsiz namaz olmaz. Yəni, Fatihə əsasdır. Cadu insanı öldürə bilərmi? Ola bilər, səbəb ola bilər. Yəni, insan var, xəstəliyinə ölür. Cadukarlıq da bir pis əməldir. Xəstəlik kimi bir şeydir. Başa düşdüm də, əl bastın, içmə də, tövbə elə də, hə, всё. Eyni şeyi soruşursan, gözəl insan. Əl bastın, içməyəcəksən, içmə. Tövbə elə, daha bir də qayıdım o günaha. Sualları saxlayan bir neçə gözəl fayda oxuyağın, inşallah. İçsəm günah olar. Əlbəttə günahdır içki içmək. İçki içmək haramdır, olmaz. Fil surəsi nə üçün oxunmalıdır? Heç xüsusi bir şey üçün yoxdur elə bir şey. Cadu ediblər, işə gedirəm, yaxşı o evə gələndə ölürəm baş ağrısı. Evdə deməli çoxlu İxlas, Fələq, Nas surəsini oxuyun. Ayətül Kursunu oxuyun.
4000 İxlas oxuyuram deyə bir şey yoxdur dinimizdə. İxlas surəsini oxu, çox oxu, amma mütləq 4000 oxumalıyam, gündə nə qədər oxumalıyam? İstədiyin qədər çox oxuya bilərsən. Əqiq qurbanını paylaya da bilərsiniz, qonaqlığı da verə bilərsiniz, qohum-əqrabanı da çağıra bilərsiniz, süfrə aça bilərsiniz. Əqiq qurbanında heç bir problem yoxdur. Hər iki rükətdə İxlas oxumaq olar. İxlas həmişə oxumaq olar. Birinci, ikinci rükətlərdə olar. 4 rükət namazlarda birinci, ikinci rükətdə Fatihədən sonra İxlas oxuya bilərsiniz. Bəli, əlbəttə ki. Deyir, Quran adama qənim olur. Elə bir şey zad yoxdur, Quran adama qənim olur. Quran niyə adama qənim olsun? İçki haramdır ki, insanın ağlını başından alır. İçki haramdır ki, bütün murdarçılıqların anasıdır, deyir Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. İçki içib hansı yola düşür insanlar? Pis yola düşən insanlar var, cinayət törədənlər var, zina eləyənlər var. Allah qorusun. Qarğış deyilən bir şey varmı? Yəni necə? Qarğış deyilən bir şey vardı, sualınızı başa düşmədim. Evli üçün, hər şey üçün əstağfurullah zikri, la havlə və la quvvətə illə billah zikri. Dırnaq niyə taxsın ki? İnsan öz dırnağı var da. Dırnaq niyə taxırsınız ki? İçki işi pis əməl törədilməsə də içki haramdır. İçkinin özü haramdır. Allah sənin bildiyi kimi etsin deyə dua etmək olarmı? Doğru deyil elə dua. Əgər kimsə sənin haqqına giribsə, Allah həvalə elə və yaxud da ki, bağışla. O cənnətli içki, o cənnət içkisidir o. İçki, yəni cənnət şərabı. O cənnətə aiddir, onun bu dünyaya əlaqəsi yoxdur. Cənnətdə də meyvələr var, altda Quran-Kərim buyurur, amma bu dünyaya eynidir, xeyr. Siqaret çəkmək bəli, haramdır. İndi bir neçə gözəl faydalara toxunağın inşallah Allahın izni ilə. Sualları saxlayağın. Sualları saxlayağın. Mən nə ağarım indi bəs? Zəhrimar elə canı var. İçmədi içkini də. Sərdən dedi, yaxı sən içmə. Mən nə ağarım bəs nə dedi? Söz qoparmaq istəyən ki, mən yeyib içki içim. Dedi, yaxı olmaz içki içmək. Dırnağa laq vuranda nə olar? Olmaz, dəstəmaz. Onda dırnağa su dəyməlidir. WhatsApp nömrəsini burada yaza bilmirəm də TikTok bağlayır. TikTok blok eləyir. WhatsApp nömrələrim Instagramda profildə var. Orada var. Burada işi gücü yoxdur. Bunu tağut necə inkar edilir? Sənin başqa sualın yoxdur. Allahdan başqa ibadət eləmirsən heç nəyə və salam. İşlərin yaxşı getməsi üçün əstağfurullah zikri. Dilinizdən düşürməyin, əstağfurullah zikri. Həmçinin la havlə və la quvvətə illə billah zikri. Sigareti ata bilmirəm mən. Çoxlu əstağfurullah zikrini dinə, Allaha dua elə. Amma içki daha şiddətli günahdır. İçki, yəni spirtli içki. İnşallah sigaret də tərk eləyərsən. İnşallah atarsınız. Yaxşı düşünmək lazımdır. Əlbəttə ki, hər zaman yaxşı düşünmək lazımdır. Allah haqqında gözəl danışmaq, gözəl zənn eləmək. İnşallah o dərsimiz olacaq məğrib namazından sonra inşallah. Allah haqqında gözəl zənn nə deməkdir? Alta Quran-Kərimdə bizi bunu necə əmr edir? Hamı deyir ki, düz eləmişsən atmısan içkini də, haramdan xilas olmuşsan, əlhəmdülillah. Heç kimsənin yolunu bağlaya bilməz. Yetər ki, insan zikirlərə sarılsın, dualara sarılsın. Günlük qəza namazı varsa, günlük namaz qəzaya qalıbsa, bəli, qıl. Sübh əzanından əvvəl dualar daha gözəldir. Yəni, hər zaman dua edə bilərik, amma
duaların ən gözəl qəbul vaxtı nədir? Sübh əzanından əvvəl. Yəni sübh namazına bir 15-20 dəqiqə qalmış duaların ən gözəl vaxtıdır. Sıxıntın varsa qalx çoxlu dua elə Allah Taalaya. Bir insan deyir ki 40 yaşın namaza gəlibsə, əvvəlkilərin qəzalarını qılır, yox. Nə zaman tövbə etdi və salam, hamısı silinir. Əsl odur ki, gündəlik namazları qəzaya qoymasın. Duha namazını çox soruşurlar. Duha namazı vaxtı nədir? Günəş çıxdı, yəni kalendarlarda var günəş çıxma vaxtı. Günəş çıxandan sonra günorta namazına 20 dəqiqə qalmışa qədər qılmaq olar. Yəni vaxtı uzundur. Duha namazı necə qılırsan? Sübh namazı kimi qıl. 2 rükət qıldın, qutardın. Sonra yenə 2, sonra yenə 2, sonra 2 qıla bilərsən. Dua namazının faydası nədir? Altıra buyurur ki, Qüdüs hədisdə: "Ya ibn Ədəm, ey Adəm evladı, günün əvvəlində mənim üçün 4 rükət namaz qıl. Mən də günün sonuna qədər səni öz himayəm altına alım." Duha namazının ən böyük faydalarından birisi budur. Həmçinin Allaha şükürdür, duaların qəbul olunması üçün, yəni sıxıntılardan qalxması üçün ən gözəl nədir? Dua namazlardan birisidir. Yəni ona görə də gözəl olar yəni bunu qılmaq. İmkanı var, qıl bəli. Yerdən pul tapmışam, neyniyim? Onu bir kasıblara, bir fağıra sədəqə ver. Niyyət qəlbində olur ki, duha namazı. Bəsdir. Təheccüd namazı, gecə namazı eyni namazdır. Duha namazı azı 2 rükətdir. Azı 2 rükət. Çoxunu qıla bilərsən. 2, 4, 6, 8. Məhərrəm ayını cehiz almaq olar. Olar, cehiz almaq nə olmur ki? Duha deyilir, dua deyil. Duha namazı, duha. Saat 12-də qılırsın duha namazını, olar gözəl. Yəni duha namazın vaxtı müstəhəb namazdır. Günəş çıxandan ta zöhr, yəni günorta namazına 20 dəqiqə qalmışa qədər qılmaq olar. Cadunun yazılan duaları təmizləmək olar. Dua yazdırmaq yoxdur. Duanı insan oxumalıdır. Bəziləri nə edirlər? Dua yazdırırlar güya. Kiməsə gedir sənə dua yazır üzərində daşı. Onunla heç nə olan şey deyil. Dua üzərində daşımaq üçün deyil. Duanı oxumaq lazımdır. Məğribə nə qədər qalıb? Məğrib namazına. 20-13. Necə? 20-13 təbii. 20-13. Allah qızınıza şəfa versin. Ay görəndə salavat çəkilmir, yox. Yeni ay çıxanda dua edirsən. Yeni ay çıxan dua edirsən ki, Allahım bu ayı bizim üçün əmin-amanlıq elə, salamatlıq elə. Peyğəmbərimiz buyurur ki, həc ibadəti qadınlar üçün cihaddır, yəni. Çətin ibadətdir. Qadınlar onu yerinə yetirirsə, qadınlar yəni sanki cihad əvəzidir, əlhəmdülillah, qadınlara. İnşallah məğrib namazından sonra görüşəcək Allahın izni ilə. Duha namazı sübh namazı kimi 2 rükət qılınır, sonra artıra bilərsiniz. İnşallah məğrib namazından sonra canlı yayın açacağım. Başqa bir mövzuya toxunacaq Allahın izni ilə. İndi sizinlə vidalaşıram. Allah hamımızdan razı olsun. Məğrib namazına az qalıb. Dəstəmaz alağın, hazırlaşağın. İnşallah məğrib namazından sonra gözəl bir mövzuya toxunacaq Allahın izni ilə. Allah haqqında gözəl zənn barəsində ən çox ehtiyacımız olan bir mövzu zamanımızda, fitnələr zamanı, bəlalar zamanı, müsibətlər zamanı və s. ən çox insanın ehtiyacı olan bir mövzudur. İnşallah məğrib namazından sonra toxunacaq. Allah hamımızdan razı olsun. Rəbbimiz dualarımızı qəbul eləsin. Allah təala sıxıntılarımızı aradan qaldırsın. Allah təala kimin nə istəyarısı varsa istəyin arzusuna çatdırsın.
Allah Teala bizləri hər zaman xeyir işlərdə müvəffəq eyləsin. Allah Teala dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eyləsin. Allah Teala övladlarımızı salih qullarına eyləsin. Övladı olmayanlara salih övladlar bəxş eyləsin. Allah Teala bizləri hər zaman xeyir işlərə müvəffəq eyləsin. Allah Teala bu gözəl vətənimizi qorusun. Əmin-amanlığımız daimi olsun. Allah Teala bizim bu gözəl vətənimizi fitnələrdən, fəsadlardan qorusun. Amin, amin, amin.